Fransanın France Press agentliyi və Liberation qəzeti Azərbaycanın Qarabağ bölgəsi ilə bağlı reportaj hazırlayıb. Görüntülərdə bir kənara yığılmış erməni hərbçilərinə məxsus yüzlərlə dəbilqə əks olunub. Bu, düşmən tərəfin nə qədər itki verdiyinin bariz nümunəsidir. Reportajda qeyd olunur ki, Qarabağı tərk edən ermənilər təxribatdan əl çəkmirlər. Bunun sübutu olaraq Fransa mediası ermənilərin vandallığını əks etdirən fotoları nümayiş etdirir. Qeyd edək ki, Ermənistanın baş naziri Nikol Paşinyan Qarabağ müharibəsi zamanı 2400 erməni hərbçisinin ordumuz tərəfindən məhv edildiyini etiraf edib. Ermənistanın Vatikandakı keçmiş səfiri ölkənin 3-cü prezidenti Ser Sarkisyanın kürəkəni Mikhail Minasyan isə Ermənistanın itkilərinin ən azı 2 dəfə çox olduğunu Milli Təhlükəsizlik Xidməti və Müdafiə Nazirliyinin hökumət başçısına 4750 əsgər itkisi barədə məruz etdiyini deyib.